بسم الله الرحمن الرحيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي امري واهلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا من العلم والعمل. اما بعد، قادشتر هل ابن السلام ديرام. السلام عليكم ورحمه الله وبركاته. وعليكم السلام ورحمه الله. وايش معمزن سببيني بيلسيز كي قادشترمزن اولادلارنين اگيك مجلسيدي. Allah subhanahu wa taala'dan istirəm ki, olan evlatlarına bərəkət versin. Amin. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm evladı olanlara bərəkət duası oxuyardı. Allah olan evlatlarına ailələrini bərəkət versin. Və indi sizə Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin bir hədisi ətrafında söhbət edəcəm. O hədis elə bir hədisdir ki, hansı ki dində ədəb məsələlərində ən əsas hədislərdən biridir. Demək olar ki, bütün ədəbləri özündə əhatə edir. Və həmçinin bu hədis bizə göstərir ki, biz insanlarla necə müamilə eləməliyik. Bu hədis bizə göstərir ki, biz qardaşlarla öz aramızda məhəbbəti və sevgini necə qorumalıyıq. Bu hədis bizə onu göstərir. Əgər sən bu hədisi bilməsən, sən əlbəttə ki, problem çıxardacaqsan və həmişə səninlə digər qardaşlar arasında problemlər olacaq. Ona görə bu hədis mühümdir. Hər bir müsəlmanın bu hədisi bilməsi və buna riayət eləməsi və ilk danışmaq istədiyi vaxtı bu hədisi düşünməsi. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, min husnul islamil mər'i tərkhu mələ yanihi. Bir kişinin İslamının gözəlliyi özünə aid olmayan şeylər tərk etməsindədir. Alimlər bu hədisi, qardaşlar, elmin üçdə biri sayırlar. Bəziləri elmin dörddə biri, bəziləri İslamın dörddə biri sayırlar bu hədisi. Hədisi İmam-ı Tirmizi rəvayət edib və İbn-i Məci rəvayət edib və hədis səhihdir. Hədis Əbu Hüreyrə radiyallahu anhdan gəlir. Kişinin İslamının gözəlliyi özünə aid olmayan şeylər tərk etməsindədir. Öz zamanında Məğribdə böyük Maliki məzhəbinin alimlərindən olan Abdullah ibn Əbi Zeyd buyurur ki, bu hədis özündə bütün xeyirləri cəm eləyib. Və həmçinin qardaşlar, Sahib-i Sünən Əbu Davud rahiməhullah buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin 1500-ə yaxın hədisini yazdım. Və hansı ki, onlardan 4000-ə yaxın sabit hədislər var. Və o hədislərin çoxusu demək olar ki, bu hədisin üzərinə qayıdır. Ədəb babından. Və həmçinin qardaşlar, 4 hədis var ki, dedi ki, İslam bunların üzərində dövridir. Bütün İslam dini bu hədislərin üzərində dövridir. Onlardan biri nədir? Kişinin İslamının gözəlliyi ondadır ki, özünə aid olmayan şeylər tərk etsin. İkincisi, Əl-hələr-ü beyyinun və əhrəm-ü beyyinun. Halaldır, bəllidir, haramdır, bəllidir. Yəni, açıq aydın kitabı da gəlib və sünnədə gəlib, halal, haram. Onların arasında olan umur müştəbihət, şübhəli şeylərdir. Kim onlardan çəkinərsə, dinini və namusunu qorumuş olar. Və həmçinin üçüncü hədis Lə yəkunul mər'u müminən həddə yardə li əxihi mə yardə li nəfsihi. Bir mümin özünə istədiyini qardaşına istəmincə mümin olmaz. Yəni, bir insan özünə istədiyini din qardaşına istəmincə mümin olmaz, kamil iman sahib olmaz. Və dördüncü də İzhəd fid dünya yuhibbək Allah. Dünyada zahid ol ki, Allah səni sevsin. O, bu hədislərdir. Və əsas hədis, qardaşlar, hansı ki götürəcəyimiz hədis kişinin İslamının gözəlliyi ondadır ki, özünə aid olmayan şeylər tərk etsin. Bu hədis, qardaşlar, bizi çəkindirir o şeydən ki,
özümüzə aid olmayan şeylər danışmaqdan çəkindirir. Sənə aid olmayan şeylər danışma, heç vaxtı. O məsələlərə girmə, o şey ki, sənə aid deyil. Sən onu danışmaqla mükəlləf deyilsən, vəzifələnməmsən, məsuliyyət daşımırsan. Və həmçinin, bir kişinin İslamı kamil olmaz, özünə aid olmayan şeylər tərk etmədikcə. Ona görə biz həmçin çalışırıq ki, İslamımızı kamilləşdirək. Dinimizi kamilləşdirək, nə ilə? İlim və əməllə. Əməl etməklə kamilləşdirmək. Amma insan bunları etmədikcə sənin dinin heç vaxt kamil olmayacaq. Bu hədisin mənasını belə başa düşək, qardaşlar. Bir az da açıqlayım. Özünə aid olmayan şeylər tərk etmək. Yəni, sənə yaraşmayan, sənə layiq olmayan sözü, feili və baxışı eləmə. O şey ki, sənə yaraşmır, sənin İslamına. İstər baxış tərəfdən, istər feil tərəfdən və istər söz tərəfdən, danışıq tərəfdən. O şey ki, sənə yaraşmır, sənin İslamına, sənin zahiri görkəminə yaraşmırsa, o şeyi eləməsən. Əgər eləsən, sənin dinin naqisdir. Sənin imanın naqisdir, daha doğrusu sənin imanın və naqisdir. Kamil iman sahibi deyilsən sən. Əgər bir müsəlman özünə aid olmayan şeylərə daxil olarsa, onun İslamı naqisləşər və imanı naqisləşər. Onlardan ən birincisi, qardaşlar, insanın özünə aid olmayan şeylərə girdikdə onun başına gələcək şeylər. Ən birincisi qəlbinin daşlaşmasıdır. Və bədəninin zəifləməsi və ruzisinin çətinləşməsidir. Necə ki, Loğman həkimdən soruşurlar ki, sənin nəfsinə ağır gələn, hansı əməldir ki, nəfsinə ən ağır gələn, yəni onu etməkdə, onu düzətməkdə. Nəfsinə ən ağır gələn əməl hansıdır? Deyir ki, özümə aid olmayan şeylər tərk etməyimdədir. Ən ağır gələn şeydir bu. Görürsən ki, sənə aid deyil, danışma, eləmə, baxma. Məlik ibn-i Dinar, rəhiməhullah, deyir ki, İdə rəyətə qasfətən fi qəlbik. Qəlbində bərkmək, daşlaşmaq görsən, deyir, və vahnən fi bədənik və bədənində zəifli görsən, və xirmənən fi rizqik və ruzində məhrumiyyət görsən, ruzun gəlmir, çətinləşib və yaxud güzrən əldə edirsən, deyir ki, bil ki, fəalən bi ənəkə təkəlləm təfi mələ yəni. Bil ki, özvə aid olmayan şeyləri danışırsan sən. Məlik ibn-i Dinar deyir, yox kimlər deyir, subhanallah. Bu ümmətin sələfləri. Bil ki, deyir, əgər qəlbin daşlaşsa, bədənin zəifləsə, ruzidən məhrum olsan, bil ki, sən özvə aid olmayan şeylər danışırsan. Deməli, bunların nə nəmə lazımdır? Və yaxud da özü aid olmayan şeylər edirsən, və yaxud baxırsan. İkincisi, insan bəzən özünə aid olmayan şeylərə girərsə, bəzən xoşlamadığı şeylər eşidir. Kimsə səni acılayacaq, kimsə sənə pis cavab verəcək. İnsan özünə aid olmayan şeylərə girəndə, kimsə səni söyə bilər, təhqir edə, hər şey edə bilər. Necə ki, rivayət olunur ki, Abdullah ibn Umar bir gün bir ayaqqabısı olur. Köhnə, yəni onu deməli qazıb bastırmaq istəyir yerə. Və birdən biri buna söz atır, ilişir buna və deyir ki, onu atsın daha yaxşı olar. O da deyir, istəyirsən verimsə, yəni acı söz qaytarır, ona cavab verir. O onu göstərir ki, insan özünə aid olmayan şeylərə girəndə xoşlamadığı şeylər eşidəcək. Və həmçinin üçüncüsü, İnsan özünə aid olmayan şeylərə girəndə vaxtlarını zəifləşmiş olur. Çünki bilirsiniz ki, vaxt mömin üçün ən qiymətli şeydir. Vaxt qızıldan da dəyərlidir, insanın həyatından da dəyərlidir. Çünki insanın ömrü vaxtlardan, dəqiqələrdən, saatlardan, saniyələrdən ibarətdir. Və sən özünə aid olmayan şeylər girəndə, danışanda sən vaxtlarını zəifləşmiş olacaqsan. Və həmçinin, qardaşlar, bugünkü günümüzdə müsəlman cəmiyyətində müsəlman qardaşlar
arasında baş veren ən böyük problemlərdən biri insanların özünə aid olmayan şeylər danışmasındadır. Və insanlar özünə aid olmayan şeylər danışırlar, özlərinə aid olmayan şeylər edirlər, mükəlləf olmadığı şeylərlə məşğul olurlar və bu səbəbdən də böyük problemlər ortalığa çıxır, meydana çıxır müsəlmanlar arasında. Təfriqə, parçalanma, ədavət və s. şeylər. Və həmçinin, qardaşlar, dördüncüsü, kim ki bu hədsi bilməzsə və ona əməl etməzsə, o insan öz həsənətlərini, öz savablarını məhv etmiş olacaq. Yəni, onları itirmiş olacaq, zay etmiş olacaq. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, səhih hədisdə, sizlərdən biri, İdə əhsənə əhədukumu isləmə, sizlərdən birinin İslamı gözəl olarsa, o insan etdiyi hər əmələ görə bir həsənət əldə edər. Və o həsənət ona qədər, ondan 700-ə qədər qalxar. Yəni, bir insanın İslamı gözəl olarsa, etdiyi bir salih əmələ görə həsənət əldə edər. O həsənətin dərəcəsi ondan 700-ə qədər qalxar. Bir günah edərsə, o günahı misli qədər ona seyyiət, yəni yazlar, günah yazlar. Deməli, insan bu əməlləri nə vaxt əldə edir, bu savabları, ondan 700-ə qədər? İdə əhsənə əhədukum İslamın, bir insanın İslamı gözəl olarsa. Yaxşı, bir insan İslamın gözəlliyi nə vaxt olur? Özünə aid olmayan şeylər tərk edəndə. Deməli, insan tərk etmirsə, İslamı gözəl olmur. İslamı da gözəl olmayanda, beləcə insan həmin o ondan 700-ə qədər savab əldə etmiş olmur. İbn Rəcəb Əl-Həmməli rahiməhullah bu hədisin şərhində buyurur ki, هذا الحديث يدل على أن ترك ما لا يعنيه من حسن إسلامه فإذا ترك ما لا يعنيه eğer deyir, bu hədis ona dəlalət edir ki, bir insan deyir, İslamının gözəlliyi ondadır ki, özünə aid olmayan şeyləri tərk etsin deyir. Əgər insan özünə aid olmayan şeyləri tərk etmirsə, demək İslamı gözəl deyil. İslamı da gözəl olmadığı təqdirdə həmin insan bu həsənətləri itirmiş olur, bu savabları. Və həmçinin 5-ci, yəni insanın bu əməl edəndə başına gələcək şeylərdən 5-cisi. Və dediyimiz kimi, qardaşlıq bağlarının qopması və müsəlmanlar arasında fəsadın yayılmasının səbəblərindən də biri müsəlmanın özünə aid olmayan şeylər danışmasındadır. Yəni, insan bu şeylər danışdıqca insan mübahisələrə girir və xüsumət baş verir ortada və ədavət başlayır. Və insan görürsən ki, müsəlmanlar bir-birləri arasında aid olmayan şeylər danışırlar və beləcə bir-birləri arasında xüsumətlər meydana çıxır. Və bu da səbəb olur nədir? Qardaşlıq bağlarının qopmasına və fəsadların artmasına. Və həmçin 6-cısı, alimlər buyurur ki, Allahın qəzəbinin əlamətlərindən də biri odur ki, bir qula özünə aid olmayan şeylərlə onu məşğul eləyir. Allah subhanahu wa ta'alənin bir qula olan qəzəbinin əlamətidir ki, o qulu özünə aid olmayan işlərlə məşğul eləyir. Və deyir ki, alimlər deyir ki, Allahın insana olan müvəffəqiyyətinin əlaməti odur ki, onu salih əməllərlə məşğul eləyir, itaətlərlə məşğul eləyir. Əksi nədir? Qəzəbinin əlaməti də odur ki, onu özünə aid olmayan işlərlə məşğul eləyir. Həsən Əl-Basri rəhməhullah buyurur ki, Allahın bir quldan üst çevirməsinin əlaməti odur ki, o qulu özünə aid olmayan işlərlə məşğul etməsindədir. Allah o quldan irad edib, yəni üst çevirib. Həmçinin İmam Məlik buyurur ki, bir kişi nəcat tapmaz,
hətta özünə aid olmayan işləri tərk etmədikcə. Ona görə qardaşlar, bu məsələ çox böyük bir məsələdir. Bugün baxsa hər kəs nə gəldi danışır, özünə aid olan, olmayan, yəni heç öz məsələsi deyil, ona mükəlləf deyil, heç ona məsul deyil o şeylərlə. Ona görə bu məsələ qardaşlar çox böyük məsələdir. Buna əməl eləmək lazımdır. Mömin gərək daima dilini qoruya. Mömin gərək heç vaxt özünə aid olmayan şeylər danışmaya. O şey ki, sən ona mükəlləf deyilsən, məsul deyilsən, sorumlu deyilsən, ona vəzifələnməmisən. Bu məsələlər çox böyük məsələlərdir, qardaşlar. İnsan elə adi gəlir insana. Lakin gör, nə boyda böyük zərərlər var bir insana. Bugün insanların hamısı şikayət eləyir. Şikayət eləyir insanlar. Müsəlman şikayət eləyir ki, mən işlərim düz gətirmir və yaxud filan şey belə, filan şey elə. Lakin insan baxsa görsə, nə boyda şeylərə girir insan. Nə boyda insan özünə aid olmayan işlərə məşğul olur və səbəbi də budur ki, insanın məhrumiyyəti. Ona görə alimlər dilin bəlalarını gətirirlər. Dilin insana gətirdiyi bəlalar. 20-dən çox bəla sayırlar orada, dilin insana gətirdiyi bəlalardan. Onlardan da biri budur ki, insanın dili nə edir? İnsanı özünə aid olmayan şeylər aparıb çıxardır. Özünə aid olmayan şeylər danışır insan. Ona görə müsəlman daima həris olmalıdır ki, öz dinini qorumaq, öz İslamını qorumağa. Müsəlman İslamını qorumadıqca ona fayda verməyəcək. Sən qiyamət günü İslamınla nəcət tapacaqsan. Sən İslamın kamil olmasa sən nəcət tapa bilməyəcəksən. Müsəlman həris olmalıdır öz dinini qorumağa. Əməllə, itaətlə, nəfsinə mübarizə aparmaqla, haramlarla mübarizə aparmaqla. Biz Allahın razılığını qazanmaq üçün bu dini, bu dində yaşayırıq, əməl edirik, itaət edirik. Əmirləri yerinə yetirib, qadağanları çəkirik, haramlardan çəkinirik. Əgər İslamı qoruyasan, qardaşlar, bunlardan da ən böyük problem budur. Görürsən, insan var, dili ilə hər kəsə əziyyət verir. Peyğəmbər səsi vaxtında işitmişsiniz, qonşu dili ilə əziyyət verməklə cəhənnəmə girir. Nə boyda əməlləri, itaətlər olur? Ona görə dil elə bir əzadır ki, sümü yoxdur. Və ən çox da hərəkət eləyir. Və ancaq yaş qalmaqla, danışmaqla yaş qalır. Peyğəmbər səsində ki, dili Allah zikr eləməklə yaş elə. Başqa şeylər danışma. Ona görə müsəlman həmişə gələ dilini qoruya. Həmişə ən böyük bəlalar, ən böyük problemlər dildən meydana çıxır. Hətta alimlər gətirir ki, insanı zina yaparan da dildir. Dil danışmasa insan necə zinaya gedə bilər? İnsanı zinaya da, içkiyə də, uğurluğa da aparan dildir. Ona görə müsəlman daima həris olmalıdır öz dinini qorumağa, Allahın əmrlərini yerinə yetirməyə. Həmçinin qardaşlar, müsəlman həris olmalıdır ki, özünə aid olmayan şey danışmasın. Görürsən ki, mövzu sənliyi deyil, danışma. Ora girmə. Amma insan var, özünə aid olmayan nə boyda böyük şeylərdən danışır. Və həmçinin qardaşlar, bu məsələ aiddir. Əmr bil məruf nəhyi anil münkərə. Əgər bir insanla görsən, gəl onu çəkindirəsən. Çəkindirəsən, gəl onu bu şeylərdən. Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, sizlərdən kim münkər görərsə, qoy onu əli ilə dəyişsin. Əgər bacarmırsa, qoy dili ilə dəyişsin. Bacarmırsa, qoy qəlbi ilə dəyişsin. Yəni, həmin yeri tərk eləsin. Allah subhanətə istəyirəm ki, Allah subhanətə Allah bizi özümüzə aid olmayan işlərlə məşğul etmədən qorusun. Allah subhanətə bizi itaətlərini yönətsin. Allah subhanətə qardaşının evlatlarına bərəkət versin qardaşlarım. Allah mağaza bərəkət versin. Subhanəmi həmdik, şəlam ələ, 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 ələ,